Mehdi Sürkay bir an bile geri baxmadı. Ancaq əgər onun irəliyə getməyinə görə də bizim digər insanlar da ona baxıb irəliyə getdilər. Gün gidəndə, ay gələndə gəl oğlum, cihan yanar sən güləndə gül oğlum. Bir yol vardır, hak yoludur bil oğlum. Yeri bilmək, göğü bilmək bil oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Sən gəzən Qarabağda gəz oğlum. Çabuk büyü, çabuk yetiş tez oğlum. Sakal gezer bu dağlarda gez oğlum. Gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kimsez oğlum. Tarihini şerefinle yaz oğlum. Yaz oğlum, gez oğlum. Vatanına göz dikeni ez oğlum. Dostun kim, düşmanın kimsez oğlum. Tarihini şerefinle yaz oğlum. Yaz oğlum. Senden gider sonsuzluğa yolum. Dört bir yana salmalısan kolu. Ekmeğini aç olanla böl ol. Haram yeme, hak uğrunda öl ol. Çabuk büyü, çabuk yetiş tez ol. Kayın gezen Qarabağda gez ol. Ne kadar bize ağır olsa da bir o kadar gurur duyuruz. O anasının borcunu o kadar yüksek seviyede yerine getirmişti ki atası 8 yıldır rəhmətə getdi. O hələ bir dəfə onun yoxluğunu hiss etdirməmişdi. Dostun kim, düşmanın kimsez olur. Tarihini şerefinle yaz ol. Yaz ol. Döyüş oğul, döyüş əskər. Döyüş qalib olanacaq. Mübariz ol sona qədər. Mübariz ol sona qədər. Düşməni məhv eləməyimizdən səbəblərindən yəni biri də ki, Sürkay qardaşımız idi ki, orada çox cəsur iştirak edirdi. Heç bir şeydən qorxmadı. Hər zaman bizi irəli aparırdı. Yəni geriyə çəkilmə söhbəti yox idi. Hər zaman yox yüksəkliyi verirdi ki, bizə bizimdir. Bizim torpaqdır, biz azad eləməliyik. Addımını inamla at. Hara getsən öz el. Ən çətin anda belə, yəni o insan öz soyuqqanlılığını heç vaxt itirmir. Öz Ağdamla da, mən də Ağdamlıyam. Yəni həmişə mənə deyirdi ki, komandir birlikdə inşallah Ağdama da gedəcəyik. Amma qismət olmadı Ağdama getmək. Qəhrəmancasına şəhid oldu. Qat-qat özümüzdən çox-çox erməni olsa da sayda, olsa da Mehdi Sürkay bir an bile geri baxmadı. Ancaq əgər onun irəliyə getməyinə görə də bizim digər insanlar da ona baxıb irəliyə getdilər. Ən qabaqda getdi, igidcəsinə döyüşdü. Vətən oğlu, oğlu
azad elə torpağını. Hakkımızdı büyük zafer, hakkımızdı büyük zafer. Kaldır zafer bayrağını. Hakkımızdı. Elə bilirdik ki, o başqa rayondadır. Amma deməmiş o da müharibədəymiş, özü də ön cəbhədəymiş. Biz hər telefonda danışanda çox rahat danışırdıq. Biz də sevinirdik, biz də arxayın olurduq. Deyirdi, hər şey yaxşıdır, narahat olmayın. Yaxşı olacaq hər şey. Mən qəhrəman Sultan qızıyam. Ona görə də heç nədən qorxmuram mən. Hər zaman dik dururam. Hakkımızdı büyük zafer, hakkımızdı büyük zafer. Kaldır zafer bayrağını. Hakkımızdı büyük zafer, hakkımızdı büyük zafer. Kaldır zafer bayrağını. Kaldır zafer bayrağını.